artıq deyiləm, nə də sən şəhidlərin anasından artıq deyilsən. Mən geri çəkilən deyiləm, ancaq bunların üstünə getmək lazımdır, nəinki geri çəkilmək. Mən qanunu işimi görürəm, jurnalistəm, onlar öz işini görür, mən də öz işimi görürəm. Telefon əlaqəsi saxlaya bilmirsiniz? Xeyr. İcazə vermirlər? Yox, heç nə vermirlər, heç uşağımdan da narahat deyiləm. Mənim uşağım, balacalıqdan böyütmüşəm, o hansı gücə malik olduğumu bilirəm. Mən heç də narahat deyiləm Sevinç üçün. Sevinç güclü bir qızdır. Əgər güclü olmasaydı, o xarici ölkədə qalardı. Bura gəlməzdi. O, bütün Azərbaycan xalqına bir nümunədir ki, yəni xanımlığı ilə çəkinmədi. O tarixə düşdü. Salam xanım, bir də özünüzü təqdim edin dəfə. Ofeliya, məhəllə. Sevinç xanımın anası. Bəli, bəli. Allah kömək olsun. Heç Sevinç xanımla bugünə qədər danışmadın? Yox, yox, heç bir əlaqəm yoxdur. Mənə də deyib ki, siz mənlə narahat olmayın, mən güclüyəm. Sən öz qızı bilirsən ki, sənin qızın hansı gücdədir, kimsə qorxuda bilməz, kimsə sənin qızı çəkindirə bilməz. Bu mənim işimdir, universitet qutarmışam. Hamının öz işi olduğu kimi, mən də öz işimi görmüşəm. Kimsə məni cəzalandıra bilməz. Xanım, Sevinç xanım həbsinin səbəbi nədir? Sevinç xanım, onu elə araşdırmasını oxuyanlar hamısı əvvəldən dedi ki, Sevinç o yazıya görə tutulacaq. Xanım, evinizə axtarmış oldu, nə tapılmayıb? Heç nə tapılmayıb, nə gələndə heç nə tapılmayıb, nə evində heç nə tapılmayıb, heç bir şey tapılmayıb. Heç nə sənətində, nə subutunda o qanunsuz bir dənə başın kəsəsən iş görməz. O qanunla işləyən bir xanımdır. Onu tanıyanlar bilir, onunla yaxınlığı olanlar bilir. Bütün hamısı da burada, gedin bütün hamı da müsahibə götürün, hamı mənim dediyim sözü deyəcək ki, Sevinç bu cür güclüdür, bu cür qeyrətli qızdır, bütün hər bir yerdə tanındı, sağ olsun belə hökumət ki, Sevinci belə tarixə saldı. Bax, Sevinç xanımı buradan zəvvurublar ki, gəlmə həbs olunacaqsan, deyir, mən övün orada tək qoymaram. Mənim özüm də dedim ona, dedim Sevinç. Mən xəstəyəm, mən dedim, bəlkə mənlə bağlı o işdən çəkilər, gəlməz də, qal orada. Dedi, mən nə şəhidlərdən artıqam, sən nə də onların anasından sən artıqsan. Mən gələcəm, qutardı. Allah şükür. Çox sağ olun, xanım. Sağ olun, sağ olun.